Atabank Açıq Səhmdar Cəmiyyəti əhalinin plastik kartlardan istifadə etməsini artırmaq məqsədi ilə jurnalistlər üçün elan etdiyi yazı və sujet müsabiqəsinin qaliblərini müəyyənləşdirib. Nağdsız hesablaşmaların geniş tətbiqi bugünün tələbidir mövzusunda elan edilmiş müsabiqəyə təqdim edilmiş işlər arasında birinci, ikinci və üçüncü, eləcə də üç həvəsləndirici yerin qaliblərinin adları məlum olub. Atabank Açıq Səhmdar Cəmiyyətinin baş ofisində müsabiqənin nəticələrinin elan edilməsi münasibəti ilə mükafatlandırma mərasimi keçirilib. Müsabiqənin münsiflər heyətinin qərarı ilə Yurt Televiziyasının əməkdaşı Musa Əhmədov birinci yerə, Trend İnformasiya Agentliyinin əməkdaşı İlahə Xəlilova ikinci yerə, Consulting and Business Jurnalının əməkdaşı Emil Eyyubov isə üçüncü yerə layiq görülüb. İqtisadiyyat qəzetindən Seymur Yunusov, Banker Az saytından Samir Məstəliyev və 3 nöqtə qəzetindən Pünhan Əfəndiyev isə həvəsləndirici yerlərə layiq görülüblər. Qaliblərə müxtəlif məbləğlərdə pul mükafatı verilib. Münsiflər heyətinin sədri Museyib Əliyev deyib ki, daxil olmuş yazıların əksəriyyəti maraqlı olub. Onun sözlərinə görə, qalib yazılarda plastik kartların faydaları ilə bərabər bu sahənin inkişaf etdirilməsi barədə təkliflər də göstərilib. May ayının birinə müsabiqə başlandı. Hal-hazırda bu günləri bunun son nəticəsidir. Biz onlarla belə məqalələr, roliklər qəbul etdik və müsabiqə komissiyası tam sərbəst şəkildə ayrıca öz qiymətlərini verdilər. Sonradan bu verilən qiymətlər hamısı cəmlənərək müəyyən bir sıralama əmələ gəldi və həmin sıralamada həmi birinci, ikinci, üçüncü yerlər, həm də həvəsləndirici üç dənə yerin sahibi müəyyən oldu və bu gün bunlar tətbiq edildi. Mən düşünürəm ki, bu proses respublika səviyyəsində bütün təşkilatlar, özəl təşkilatlar, xüsusən də banklar sahəsində bu və jurnalistlərin köməyi ilə proses davam etdirilməlidir. Bu nəqdsiz hesablaşmaların geniş tətbiqi günün tələbidir. Biz də buna bacardığımız qədər imkan daxilində öz dəstəyimizi verməyə həmişə çalışırıq və bundan sonra dəstəyimizi verəcəyik. Atabankın idarə heyəti sədrinin birinci müavini Museyib Əliyev bildirib ki, Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq ölkəmizdə nağdsız ödənişlərin artırılması üçün dövlət və özəl təşkilatlar tərəfindən geniş işlər aparılır. Atabank bu istiqamətdə aparılan işlərə fəal qoşulub. Dünyanın müxtəlif ölkələrində, inkişaf etmiş ölkələrində bu nəqsi hesablaşmalar çox sürətlə inkişaf edir. Bu gün də tətbiq olunur. Bilirsiniz ki, yəni əməliyyat bütün bu alış-veriş əməliyyatlarının böyük əksəriyyəti nəqsiz qayda həyata keçirilir. Təbii ki, bu proseslər istər ticarət və xidmət və ictimai yaşayış obyektlərində bonuslu kartlar vasitəsilə və yaxud da müəyyən həvəsləndirici kampaniya vasitəsilə davam etdiriləcəkdir ki, bu bizdə də bu nəqsiz hesablaşma stimullaşdırılması inkişaf etsin. Əlbəttə bu mütəmadi bu proseslər davam etdirilməlidir. Museyib Əliyev əlavə etdi ki, ölkədə nağdsız hesablaşmaların geniş tətbiqi üçün Atabank gələcəkdə də stimullaşdırıcı tədbirlər həyata keçirəcək. Leyla Abdullayeva, Musa Əhmədov, Şakir Qurbanov, Yurt Xəbər.